Saxta əlillikle bağlı 266 şəxsin əlillik sənədlərinə hüquqi qiymət verilməsi üçün baş prokurorluğa təqdim edilib. Dövlət Tibbi Sosial Ekspertiziya və Rehabilitasiya Agentliyinin 2018-2021-ci illərdə əlilliyin qiymətləndirilməsində qanunsuz hərəkətlərə yol vermiş 30 məsul əməkdaşı barədə ciddi tədbirlər görülüb. Dövlət Tibbi Sosial Ekspertiziya və Rehabilitasiya Agentliyinin aparatının və Tibbi Sosial Ekspert Komissiyalarının 19 əməkdaşı əmək funksiyalarının icrasında köbut nöqsanlara yol verdiklərinə görə vəzifələrindən azad edilib. Həmçinin onlar barədə hüquqi qiymət verilməsi üçün sənədlər aidiyyəti orqanlara göndərilib. Bundan əlavə əlilliyi və sağlamlıq imkanları məhdudluğun qiymətləndirməsi zamanı obyektiv qərar qəbul etməmiş 11 nəfər Tibbi Sosial Ekspert Komissiyasının əməkdaşı barəsində isə intizam tənbih tədbirləri görülüb. Agentliyin 5 və 7 nömrəli Tibbi Sosial Ekspert Komissiyasının sabiq sədrləri və digərlərinin qanunsuz əməllərlə bağlı Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələrlə cinayət işi başlanıb. 5 nömrəli Tibbi Sosial Ekspert Komissiyasının sabiq sədri Katib Məmmədov və digər əlaqəli şəxslərlə bağlı artıq Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə bağlı yekun ittiham elan edilərək cinayət işinin baxması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. 7 nömrəli Tibbi Sosial Ekspert Komissiyasının sədri vəzifəsində işləmiş Oruc Məmmədovla bağlı onu deyə bilərəm ki, Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə ittiham elan edilmiş, məhkəmənin qərarı ilə barəsində həbs qəti imkanı tədbiri seçilib. Hazırda cinayət işləri üzrə əhəmiyyət kəsb edən digər halların, cinayətlərin törədilməsinə hər hansı formada iştirak etmiş digər şəxslərin müəyyənləşdirilməsi istiqamətində əməliyyat istintaq tədbirləri davam etdirilir. Bununla yanaşı vətəndaşların etibarından sui-istifadə etməklə onlara əlillik təyin edəcəyi vədi ilə onların pul vəsaitlərini mənimsəmiş. Habelə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin nüfuzuna xələl gətirən və digər vətəndaşlar barəsində də oxşar əməlləri istisna olmayan iki vasitəçinin hərəkətlərinə hüquqi qiymət verilməsi üçün müvafiq materiallar Baş Prokurorluğa göndərilib.